Rusiyadakı nəfərin ölümündə qanunsuz silah gəzdirməkdə təqsirli bilinərək beynəlxalq axtarışa verilən məşhur azərbaycanlı iş adamı Çerkizov bazarının keçmiş sahibi Telman İsmailovun Türkiyədə gizləndiyi deyilir. Bu barədə Rusiya kütləvi informasiya vasitələri məlumat yayıb. Qeyd olunub ki, iş adamı Türkiyədə yaxın dostlarının əhatəsindədir. Məlumatlara görə Rusiya tərəfi məsələ ilə bağlı Türkiyə rəsmilərinə sorğu göndərib. Rusiya mətbuat orqanlarının digər bir iddiası isə İsmailovun İsrail və Avropada gizləndiyidir. Xatırladaq ki, Rusiyada Moskvanın Basman rayon məhkəməsi azərbaycanlı iş adamı Telman İsmailovu qətildə təqsirli bilib. İş adamı 2 və daha çox qətlin təşkilində, həmçinin qeyri-qanuni silah dövriyyəsində ittiham edilib. Telman İsmailov beynəlxalq axtarışa verilib. Telman İsmailovun vəkili Marina Rusakova deyib ki, həbsdə bağlı məhkəmə qərarı oktyabrın 30-da qəbul edilib və qərarla əlaqədar apellyasiya şikayəti verilib. Oğuz Altay, Bəxtiyar Məmmədov, Azizin TV.